Uşaqlar salam, mən yenidən sizin qarşınızdayım. Əlimdə test toplusu ilə 2-ci sinifin 2 rəqəmli ədəddən 1 rəqəmli ədədin çıxılmasına aid ədəd məsələləridir. Ədəd məsələlərini mənim şagirdlərim də bəzən əvvəl qarışdırırdılar, daha sonra isə asanlıqla işləyə bilirlər. Yəni təkrar dərsliklərimizdən, iş dəftərlərimizdən əlavə bu kimi testlər üzərində işləsək, biliklərimizi düşünürəm ki, daha dərindən mənimsətmiş olarıq. Daha dərindən yiyələnmiş olarıq. Gəlin başlayaq uşaqlar. Vaxt itirməyək. Azalan, çıxılan fərq. Bu bizim çıxma əməlimizin komponentləridir. Azalan, ən birinci gələn azalandır, yəni 55. Çıxılan isə bir təklikdir. Azalan, çıxılan. Çıxılan isə 1-dir. Fərq neçə olar? Azalan, çıxılan fərq 55-dən 1 çıxıram. Fərqi neçədir? 54. Çox asandır. Davam edək uşaqlar. Deməli, bizə belə bir ədəd oxu verib və buradakı ədədi quş ilə işarələyib. Soruşur ki, bu quş ilə göstərilən ədədlə üçün fərqi neçə olacaq? Mən əvvəlcə nə edirəm? Quşun yerində olan ədədi tapıram. 21, 22, 23, 24, 25. Deməli, quşun qiyməti neçə imiş? 25 imiş. Həmin bu ədədlə üçün fərqi. Fərq nədir uşaqlar? Çıxma əməli. Deməli, 25-dən 3-ü çıxacam. Alacam neçə? 22. Kim əgər belə qısa izah eləyəndə qaranlıq qalırsa desin, mən onu daha bir geniş formada izah eləməyə çalışım. Yəni, düşünürəm ki, bunlar sizə asan gəlir, ona görə bəzən üzərindən ötəri keçirəm. 67-dən sonraki ilk ədəddən 6-nı çıxsaq neçə alarıq? Uşaqlar, 67-dən sonraki, əvvəlki, bu cür ədəd məsələləri olan zaman diqqət eləyin görüm, 67-dən sonraki ilk ədəd mi deyir, ilk cüt ədəd mi deyir, ilk tək ədəd mi deyir və yaxud da əvvəl cüt, əvvəl tək. Yəni, bunları biləndən sonra artıq məsələmiz elə bilirəm ki, səhvsiz alınır. Burada bizdə uşaqlar cüt və yaxud da tək olduğunu soruşmur. Sadəcə olaraq sonraki ilk ədəd istəyir. 67-dən sonraki ədəd 68-dir. Çıxmanın da ki, 6-nı çıx deyir. Cavab 62. Düzdür uşaqlar? Yəni, davam edeyim. Azalan 69, çıxılan isə 8 olduğunu çıxma əməlində fərq neçə olur? Deməli, azalan verib, çıxılan verib, fərqi soruşur. 69 azalan, çıxılan 8. 69-dan 8 çıxanda uşaqlar neçə qalacaq? Təbii ki, 61. Gəlin, davam edək. 7 onluq 9 təklik. Uşaqlar, 7 onluq 9 təklik elə 79-dur da, düzdürmü? Təklik ilə, yəni bu ədəd ilə 6-nın fərqi. 79-dan 6-nı çıxıram, alıram 73 rahatlıqla. Yenə ədəd məsələmizdən davam edirik. Azalan, çıxılan fərqi soruşur. Amma baxın, mən bayaq sizə başa salmaq istədiyim buydu ki, azalan 46-dır. Çıxılan isə 5-dən əvvəlki ilk ədəd. 5-dən əvvəlki ilk ədəd. Yəni də burada cüt və ya tək olduğunu soruşmur, sadəcə olaraq əvvəlkini soruşur. 5-dən əvvəl neçədir? 4. Azalan, çıxılan fərqi soruşur. Cavab neçə uşaqlar? 42. Yəni, davam eləyək. Həll etdiyim misalda cəm 49, toplananlardan biri isə 4 olarsa, digər toplanan neçə olar? Uşaqlar, bu toplanan cəm, toplama əməlinin komponentlərinə aid olaraq belə bir ədəd məsələsidir. Mən nə edirəm? Yenə özüm üçün tənlik olaraq işləməyə daha üstünlük verirəm, daha rahat tapmaq üçün. Demək, toplananlardan biri 4-dür. 4 üstə gəl x bərabərdir 49. Çünki mən toplananımın birini bilmirəm. Cəmi bilirəm, toplananımın birini bilirəm. Ona görə də uşaqlar belə tənli ilə işləyirəm ki, daha rahat tapım. Sonra nə edirəm? X da bərabərdir. X-i tapmaq üçün nə edəcəm? Verilmiş məlum toplananı cəmdən çıxacam. 49-dan çıxacam 4-ü. X da bərabər olacaq neçəyə? 45. Deməli, toplananlardan biri 45, biri 4. İkisini topladığımız zaman cəmimiz doğrudan da 49 alınırmış. Davam eləyək burada sonuncu məsələmizdən ədəd məsələsi. 76-dan sonraki ikinci ədəddən 4 çıxsaq neçə alarıq? Burada bizə ilk ədəd demir, ikinci ədəd deyir. Yəni 76-dan sonraki ədəd. 76-dan sonra 77-dir. İkinci ədəd isə 78-dir. 77-ni götürə bilmirəm. Niyə? Çünki mənə ilk ədəd demir, ikinci ədəd deyir. 78-dən çıxıram 4-ü, alıram neçə? 74-ü. Bu qədər. Hələlik uşaqlar.